Bu Kamran Əliyev uzun illərdir prokurorluq yanında Korrupsiyaya qarşı mübarizə idarəsinin rəhbəri olub. Siz dediyiniz faktlar, sizin dilə gətirdiyiniz faktlar, onda bu uzun illər ərzində bu adam tərəfindən niyə qarşı salınmayıb? Bu adam o vəzifəni icra etməli olduğu halda, korrupsiyayla mübarizə etməli olduğu halda, vəzifələrini icra etməyibsə, sizin dediyinizə görə yaxşı icra etmədiyi halda, yaxşı icra etsəydi, sizin o çıxışınızdakı o məqamlar olmazdı. Mən belə başa düşürəm. Əgər ölkədə korrupsiyayla mübarizə halları olsaydı, prezident deməzdi ki, Azərbaycanda məmurlar və pulla vəzifəyə gəlirlər, sonra dövləti insanları talan edirlər. Əgər belə olmasaydı, DTX əməliyyat keçirdi, icra başçılarını tutmazdı. Elə o icra başçılarını prokurorluğu müvafiq qurumu, Kamran Əliyevin rəhbəri elədiyi korrupsiyayla mübarizə qurumu həyata keçirərdi. Axı bu adam öz birbaşa vəzifələrini icra etməyib. İcra edə bilməyib, icra etmək istəməyib, icra etmək iqtidarında olmayıb, bunu siz bilərsiniz, mən bilmirəm. Amma uzun illər, 7-ci ildən bu ilə günə qədər, 13 il ərzində bu vəzifələri icra etmək iqtidarında nümayiş etdirməmiş adamı daha yüksək vəzifəyə təyin etmək nə dərəcədə məntiqlidir? Mən bu suala cavab istəyirəm. Axı biz daha neçə il gözləməliyik ki, ölkədəki digər fəsadlar aradan qalxsın? Biz nə qədər problem saymışıq, məgər vəzifəyə pulla getmək yeganə mi problemdir Azərbaycanda? Ölkədə dövlət büdcəsini talamaq yeganə mi problemdir Azərbaycanda? Azərbaycanda milyardlardan pulun oğranması haqqında niyə danışılmır? Azərbaycanda məmurların hamısının milyarder olması haqqında niyə danışılmır? Bu pulların xalqın, dövlətin boğazından kəsilməsi haqqında niyə danışılmır? Bunlar haqqında nə qədər danışılır, vaxt danışılacaq və buna görə nə qədər gözləməli? Bunu 17 il gözlədik. O biri problemlərin nə vaxt dilə gətirəcəyik, nə vaxt bunlar haqqında danışacaq və nə vaxta qədər biz öz vəzifələrinin öhdəsindən gəlməyən insanları daha yüksək vəzifələrlə görəvləndirəcəyik. Nə vaxta qədər haqqında müxtəlif ictimai məlumatlar olan, elə biri də Sahil Babayev, biri də Rövnəq Abdullayev, biri də Cavid Qurbanov o günləri çıxışını verirlər parlamentdə. Nə vaxta qədər bu adamlar haqqında yüzlərlə fakt olduğu halda, yüzlərlə nümunələr olduğu halda, nə bilim orada Eyyub Yaqubov, daha doğrusu Yaqub Eyyubov, adı da bu müğənninin adı familiyasını oxşuyur. Nə bilim ki, ilk olsun, nə bilim təzə yola salınan prokuror olsun, onun bu şirkət haqqında, akord şirkət haqqında nə qədər məlumatlar var? Nə qədər yiyincilər haqqında danışılır? Bunlar başı daha sıxarlar, bəndə onlar da yəqin haradasa bir kafedra müdürü vəzifəsi verirlər.